şirin şəkər noğul balalar, hamınızı xoş gördük. Bugün mən sizə kitabxanamızın fondunu bəzəyən maraqlı bir kitab haqqında söhbət açmaq istəyirəm. Bu kitab Atalar Sözləri və Tapmacalardır. Kitab 2015-ci ildə Bakıda Kat Nəşriyyatında çap olunub. 48 səhifədən ibarətdir. Tərtib edəni Gülşən Rıza Kərimdir. Şifahi xalq ədəbiyyatının tərkib hissəsi olan Atalar Sözləri və Tapmacalar dönə-dönə müxtəlif variantlarda nəşr olunmuşdur. Sizi təqdim etdiyim bu kitab isə fərqli yanaşmalarla hazırlanmışdır. Ümid edirik ki, məktəbə qədər uşaqlar üçün nəzərdə tutulan bu nəşr sizin stolüstü kitabınıza çevriləcək. İndi isə əziz balalar, kitabda olan atalar sözlərindən bəzi nümunələri sizin üçün səsləndirəyim. Bala baldan şirindir. Analı quzu, xınalı quzu. Böyük danışanda kiçik danışmaz. Uşaq sözün dizini deyər. Ağac dibindən su içər. Ağac meyvəni dəyənə qədər böyüdər. Anasından ayrı düşən quzunu qurt yeyər. Yersiz gəldi, yerli qaç. Torpaqda itki olmaz, kötüksüz bitki olmaz. Əziz balalar, kitabda atalar sözləri ilə yanaşı, sizin sevə-sevə oxuduğunuz tapmacalara da geniş yer verilib. İndi isə bir neçə tapmaca söyləmək istəyirəm sizə. Amma tapmacanın açmasını söyləməyəcəm. Çünki kim tapmacaların açmasını öyrənmək istəsə, bu kitabdan yararlana bilər. Göydən yerə duz yağır, görün necə düz yağır, fındıq boyda, qoz boyda, görmədim qarpız boyda. Üstü yaşıl məxmərdi, içi şirin şəkərdi. Mən aşıqam düz yerdə, o göydədir biz yerdə, o yer olmaz keçməsin, salmaz bircə iz yerdə. Malın gəlir enişdən, qulaqları gümüşdən, züy vurub üzər hərdən, çaydan, göldə, dənizdən. Bu tapmacaların açmasını dediyim kimi söyləmədim. İstərdim ki, Atalar Sözləri və Tapmacalar kitabı sizin stolüstü kitabınıza çevrilsin.